Xəbər verdiyimiz kimi bir neçə gündür ki, erməni cirovluğundan azad edilən Dilqə Məskərovla Şahbaz Quliyevin mübahisəsi davam edir. Onlarla birlikdə olan Həsən Həsənovun öldürülməsində Dilqəm Əskərovun Şahbaz Quliyevi suçlaması bu mübahisəni daha da qızışdırıb. Kanal 13 moderator Aza İstinadan xəbər verir ki, Dilqəm Əskərov açıqlamasında Şahbaz Quliyevin onları ermənilərə satdığını bildirib. Məndə bizim məhkəmələrin qərarı var. Şahbazın danışdıqları, tutulması, bizi satması, erməni agenti olması orada yazılıb. Mən indiyə qədər susurdum, istəmirdim bu məsələni açıqlayam. Mən indi bu dəfə istəyirəm ki, Şahbazı xalqın öhdəsinə verim. Qoy cəmaat görsün ki, Bakıda olan ermənilər bu ermənini öyrədib, orada məni tutturdular, Həsəni öldürtdürdülər. İndi də buradakı ermənilər Şahbazı müdafiə edib, onun işlərinin üstünü ört-basdır edir. Amma onlar bilmir ki, 3 məhkəmə sənədinin qərarı məndədir. Burada bir məsələ var. Şahbaz firmaya ermənilərin yanına gedib, orada YouTube səhifəsinə girərək mənim şəklimi çıxardıb, bütün Ermənistana yaydırıb. Yalandan deyir ki, mən Əskərovu arxamca çəkib vurdum. Düzdür, o məni bir neçə dəfə vurub və bu əmri də ermənilər verib. Burada Həsənin ölümü məsələsi var. İndi hər şeyi sizə açıqlayacağım. Həsən ayın 9-unda tutulmayıb. Burada əlimdə məhkəmənin sənədləri var. Şahbaz ayın 8-ində tutulub. Həsən ayın 11-ində öldürülüb. Mən isə ayın 14-ündə tutulmuşam. Bütün bu sənədlərin hamısı məndədir. Mənim haqqımda yazılan kitabda Şahbazın həyat yoldaşı Albinanın əli ilə Qarabağa göndərilib. İndi Bakıdakı erməni agentləri ki var, həmin o adamlar istəyirlər ki, Şahbazın işlərinin üstü açılmasın. Mən indi bu məhkəmə sənədlərini gətirib Həsənin qardaşlarına verəcəm. Qoy Həsənin ölümünə görə cavab versin. Həsənin başına baxmışam. Onun başına tapançayla atəş açıblar. Həsən öz-özünü vurmayıb. Həsənin qıçından 2 güllə dəyib. Şahbaz məni öldürmək istəyirdi. 2 dəfə dubinka ilə başımdan vurdu və mən paraliz keçirdim. Bir tərəfim işləmədi. Qırmızı Xaç Komitəsinin həkimləri ayaqlarımı güclə bərpa etdi. Ondan soruşdum ki, məni niyə vurursan? Dedi ki, çünki günahını boynuna almırsan, günahını boynuna al. Amma indi mətbuata açıqlama verib deyir ki, mən Əskərovu belində daşmışam. Sən məni haçan belində daşmışsan? Mən onun haqqında Şuşa türməsində ayaq yolunun böyründəki boruya bütün bu məlumatları yazıb qoymuşam. Çünki Bakıdakı ermənilər Şahbaz Quliyev kimi ermənini müdafiə edir. Düşünürdüm ki, ola bilər başıma nəsə gəlsin. Ona görə o məlumatları borunun içinə qoydum ki, nə vaxtsa torpaqlar işğaldan azad ediləndən sonra azərbaycanlılar bu məlumatı bilsinlər. Qırmızı Xaç Komitəsinə ərzi yazıb bildirdim ki, bu agent olduğuna görə onunla bir otaqda qalmıram. Bakıda bəzi erməni təşkilatlarının üzvləri var və Şahbaz da onların adamlarıdır. Çalışırlar ki, onu müdafiə etsinlər. Amma bu da mümkün deyil. Utanmaz-utanmaz Azərbaycan bayrağını çiyninə taxıb. Amma sən o bayrağı məhkəmədə təhqir etdin. İndi gəlib bayraq belində gəzirsən. 20 dəfə getmişdim Qarabağa. Bir dəfə Şahbazı apardım. Onda da bizi satdı. Həsən də öldürüldü. Şahbaz Quliyev isə bu ittihamlarla razılaşmayıb. Sizin işiniz gücünüz yoxdur. 2 aydır ki bu mübahisə gedir. O adam dəlidir. Xəstəxanaya yerləşdirmək lazımdır. O dəlidir və məni də əsəb xəstəliyinə salıb. Onu tutdururdumsa, elə orada tutturardım. 8 gündən sonra həbs etdirdim, deyə Şahbaz Quliyev əlavə edib.